Bismillahir Rahmanir Rahim. Əzizlərcərlə Ramazan ayının 26-cı gününə qədəm qoyuruq. Bu ay artıq əlimizdən getmək üzrədir. Bu ayın əməllərinin gerəilədik ki, bu qalan günləri Allahın verdiyi vədələr, mükafatlar əməllərimizə görə bizə də nəsib olmuş olsun. Bu ayda və bu günün duasında deyir ki ilahi mənim əməllərimi məşqur səylərimi məşqur yəni şükr edənlərin səyi kimi təbəll et ilahi günahlarımı bağışla əməllərimi qəbul et eyiblərimi ört ey eşidənlərin ən yaxşısı yəni biz baxıb görürük ki burada əməllərimi qəbul et dedikdə Allah təbāraka və təala göndərdiyi rəsulü vasitəsilə bizə çatdırır ki, qəbul edilmiş o əməllər o əməldir ki, xalis Allaha görə olmuş olsun. Orucun səyi budur ki, bəndə bütün vücudu ilə oruc olmuş olsun. Ələyhissalam buyurdu ki, peyğəmbərə (s.ə.s) Ramazan haqqında dua edərkən xütbə edərkən soruşdum ki, bu ayın qəbul olunmuş əməlləri nədir ey Allahın rəsulü? Hazreti Resul sallallahu alayhi ve aleyhi ve sallam buyurdu ki: Bu ayın ən yaxşı əməlləri Allahın haram buyurduqlarından çəkinməkdir. Yəni oruc zamanı adamın bütün vücudu oruc olmalıdır. Gözləri oruc olmalıdır. Qulaqlar oruc olmalıdır. Dili oruc olmalıdır. Düşüncəsi oruc olmalıdır. Qəlbi oruc olmalıdır. Belə olandadı ki, Allahın sevdiyi halətdə bir oruç tutana çevrilirsə. Keçayələrdən, İslam hekayələrindən birində rast gəldi deyək ki, bir günləri bir insan oruç tutmuşdu. Oruçlu qayidi, çəkilib xalvətdə yeməy yiyirdi. Bir də sizə gənc onun yanından keçəndə gördülər ki, ağsaqqal kişi orucunu yeyir. Yaxınlaşdılar ki, dayı oruçsan? Ağsaqqal dedi ki, bəli bala, orucum. Onu məskəriyə qoydular. Görürük necə oruçsa. Əhsə qal bu budur ki mən yalan danışmaqdan orucam, qeybət etməkdan orucam, harama baxmaqdan orucam. Bütün vidudum Allahın qadağan etdiyi işlərdən özünü mən eliyib, qadağan eliyib orucdur. Yalnız səhhətim imkan vermədiyi üçün mədəmdə problem olduğu üçün su içib yemək yeməyə məcburam. Amma qalan bütün əzalarım orucdur. Heç kəsi məskəriyə qoymuram. Heç kəsə şəhr atmıram, heç kəsə böhtan atmıram. Heç kəsin haqqına girmirəm. Bunun üçün orucam. Amma səhhətimə görə məcburam. Sonra üzünlü cənzilərə tutub soruşdu: "Evladlarım, siz dəmi orutsuz?" Həmen o cənzilər xəcalətindən başını aşağı saldı və orucuq deyə dillənə bilmədilər çünki kiminsə haqqına girdilər. Kimisə məskəriyyəyə qoydular. Allahın xoşu gələn əməl o əməldir ki, insanın bütün vücudu oruc olmuş olsun. İnsanın bütün düşüncəsi, təfəkkürü oruc olmuş olsun. Orucluqda deyir, aldığı nəfəs e, ibadat hesab olunur. O vaxtadakı düşüncələrin də orucdur haram düşüncələrdən uzaqsan. Haram baxışlardan uzaqsan. Haram eşitmələrdən, haram danışmalardan, haram yerə getməklərdən uzaqsan. Kiməsə şər atmaqdan uzaqsan. Bu gün İslam dünyasının ən ağrılı məsələsi budur ki, orucam deyə deyə orucuların haqqına girilir. Orucam deyə deyə yetimlərin haqqına girilir. Orucam deyə deyə insanların mənəviyatına zərbə vurulur. İnsanlar orucuların ağzı orucam deyən insanların şəri ilə haqqdan uzaqlaşırlar. Haqqı ilə batili bir-birinə orucam deyənlər qarışdırır. Bunlar oruç tutmaq deyil, özlərini aç saxlamaqdır. Oruç tutanlar ulardı ki, İlahis sənin üçün oruç tutam di de, tuturam diyərək bütün vücudu ilə, bütün varlığı ilə, bütün dünyası və axirəti ilə, mənəviyyatı ilə oruculmuş olsun. İlahi, bizim də səylərimizi o bütün varlığı ilə oruc olan insanların səyi kimi qəbul elə. Günahlarımızı əff elə. Bizi öz başına buraxma ya Rəbbim. Öz başına qalarıqsa bizim də orucumuz orucu zayi olanların orucundan olar. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.